yerden de susardan biz gözümüzden hakiki manada ot götürürüz. 100 tane evdi, 15 hektar da sahedi. 1000 tane artizandı. Yanında bize kömek de yoktu. Adice adım kat dersiz gelir o çıkar der buradan demre ha. Ona biz 200 maaş pul verekin onu çıkartır. Kanalımıza Ağcabədi rayonunun İmamqulubəyli kəndinin bir qrup sakinləri müraciət edərək bildirirlər ki, onlar hektarlarla sahələrində əkinçiliklə məşğul olsalar da, əkdiyi məhsulları suyun olmaması səbəbindən suvara bilmədiklərini deyirlər. Əlavə edirlər ki, dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara yenidən müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Qardaş, susardan biz gözümüzdən həqiqi mənada od götürürük. 100 dənə evdi, 15 hektar da sahədi. 1 dənə artizandı. Yanında bizə kömək də yoxdur. Adicə aqriqat deyirsiniz, gəlir o çıxar der quyudan dəmri ha. Ona biz 200 manat pul verək ki, onu çıxartsın. Nə qədər də yığırıq. Nə olsun 5 gündən, 10 gündən sonra bir də yanır. Vallah qalmışıq. Bizi hökumət torpağı veribdi ki, öldürə bizi yoxsa dirildə. Biz vallah qırılıq, susuz qırılıq, gerçəklik qırılıq Allah Allah. Gedib Allahın altında mənim həyatımı çəkəsiniz. Gerçəkli ağaçlar, cız elif yanır. Quran haqqı yanır. Haradasa 50 hektara qədər pambıq əkmişik. Demək 14 dənə artizandan, 14 dənə artizandan haradasa 10 işləmir. 6-sını kabirin kəsib aparırlar. Bu dəfələrlə olub. 2 dəfə kəsib aparırlar, alıb qoymuşuq, bir dəfə də idarə bir artizana köməkli eləyib. Ondan qalan 6 dənə artizan yanıqdı. 102-yə şikayət eləmişik, deyir ki, gedin idarəyə. İdariyə gedirik, deyirlər gedir 102-yə. 87 mən neçədə o qaynar xəd. Ora zəng, dəfələrlə zəng eləmiş, şikayətimizə baxan yox. Biz pis vəziyyətdəyik. 50 hektar pambıq əkilib, quru şuma, pambıq orada məhif olur, taxıllarımız orada yarır. Bir aydan sonra taxıl pisirəcək, biz taxıl sürgənməmiş. 6 dənə artısanın kabeli uğurları. 4 dənəsi də yanıq. 14 artısanın bu boyda kətdə. 10 dənəsi işləmir. Şikayətimizə baxan yoxdur. Sana müraciət eləyək, özüm Qarabağ döyüşçüsəm, oğlum 44 gündür müharibədə Laçına qədər gedib arendiyə torpaq götürmüşük, 5 hektar pambıq əymişik, tutab sulayamırıq. Qalmış borcu xərcin altında. 3 aydır qazılıq, ona bir dənə transformator qoyan yoxdur. Şu, biz gətirək bu yerimizi suluyaq. O bir artısanlar su vermir.